Salam mənim əzizlərim, dəyərlilərim, ağıllı və həvaki dostlarım. Uşaqlar, necəsiniz? Uşaqlar, mən inanıram ki, siz keçən dərsimizi çox yaxşı öyrənmişsiniz, yazmışsınız dəftərlərinizə və valideynlərinizə göstərmişsiniz. Elə ona görə də bugün yeni bir hərflə dərsimizə başlayaq. Uşaqlar, bizim bugünkü hərfimiz olacaq V hərfi. Əvvəlcə V hərfinin kitab yazısına baxaq həmişə olduğu kimi. Baxırsınız uşaqlar, göy hərfdə yazılmış böyük V, kiçik V. Diqqətlə baxırsınız, böyük V, kiçik V. Və uşaqlar, V hərfinin əl yazması da bizim lövhəmizdədir. Diqqətlə baxın, böyük V, kiçik V. Görürsünüz, fərqli yazılır. Əl yazmasından kitab yazılışı fərqli olur. Bəzi hərflərdə bir-birinə oxşuyur. V hərfində hecalarımıza baxaq. V, A, Va, V, O, Vo. Bunlar asandır, uşaqlar, iki hərflərdən ibarətdir. V, Ə, Və, V, İ, V. İndi keçək biz heca ilə olanlara və hecaları da mən bölmüşəm ki, uşaqlar, asan da olsun bizə. N, Ə, Nə, V, Ə, Və. Nə, Və, Də, Və. Siz hərf-hərf oxuyarsınız. D, Ə, V, Ə, Də, Və. Yu, Y, U, Yu, Va. Soram, ən əsas, Və, T, Ən, Tən. Və, Tən. Demək ki, biz Azərbaycanımızı, vətənimizi, vətən sözünü yazmağı da öyrəndik. Və, Tən. Sonra uşaqlar, birinci hərf başqa hərf olan O, V, Ov. E, V, Ev. U, V, Uv. Və V hərfində də o qədər çoxlu sözlər var ki, gəlin biz bu dəfə hərfimizlə başlayan adlar çəkək. Məsələn, V, Vəfa. V, Validə. V, Vaqif. V, Vidadi. Və, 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 sayır və ilahi. Uşaqlar, sizin də hansınızın ki adınız V hərfindən başlayır, siz özünüz o haqda mənə video şəklində məlumat atarsınız və lövhəmizə bir daha diqqətlə baxırsınız, siz V hərfini yazmağı, oxumağı daha gözəl evdə öyrənirsiniz. Mən buna inanıram, çünki mən bilirəm ki, siz mənim ağıllı, əlaçı dostlarımsınız. Uşaqlar, biz dərs bölümümüzü qurtardıqsa, deməli, hansı bölümə keçirik? Nağıl bölümünə. Və mən bugün sizin üçün bir Azərbaycan nağılı seçmişəm. Çox gözəl nağıldır, çox şirin nağıldır. Mən ümid edirəm ki, sizin də xoşunuza gələcək bu nağıl. Ona görə də gəlin, diqqətlə nağılımızı dinləyək. Lövhəmiz əlimizdə qalıb uşaqlar, lövhəmizi kənara qoyaq. Biri vardı, biri yoxdu, bir cik-cik xanım var idi. Bir gün cik-cik xanım qara tikan çəpərinin üstə qonub cik-cik eləyə, bu tikandan o tikana, o tikandan bu tikana atıla-atıla oynuyordu. Qoca qarı da qapıda təndir odluyordu. Qarı, yəni nənə də, qoca qadın, yəni nənə. Birdən cik-cik xanımın ayağına bir tikan batdı. Cik-cik xanım başladı ağlamağa. Qarı nənə dedi, ay cik-cik xanım, niyə ağlayırsan? Sonra cik-cik xanım da quş adıdır, balaca quşun adıdır cik-cik. Cik-cik xanım cavab verdi ki, ay nənə, ayağıma tükan batıb, gəl bunu çıxar, nə olar? Qarı gəlib sərkənin ayağının tükanını çıxardı, batdı təndirə. Bir az keçəndən sonra cik-cik xanım bir o yana, bir bu yana uçub dedi, qarı nənə, mənim tükanımı özümə qaytar. Puh, uşaqlar, bu necə cik-cik xanımıymış? Qarı nənə buna xeyir elədi, tükanını çıxartdı, indi deyir qarı nənə tükanımı özümə qaytar. Ay cik-cik xanım, görək sonra nə olur uşaqlar? Qarı nənə cavab verdi, hardan alım, atdım təndirə yandı.
Cikcik xanım dedi. Mənə nə borç? Tikanını verirsən ver, vermirsən çörəyini götürüb qaçacağım. Qar qaldı məhətdər. Cikcik xanım da o yana uçdu, bu yana uçdu. Gəlib qarının bir çörəyini götürüb qaçdı. Of ay qarı nənə. Sən indi o cikciki xeyir eləmişdin də ay qarı nənə. Yazıq nənə. Bərəkətli olsun çoban qardaş. Deməli, oradan qarı nənənin yanından uçur, gedir görür bir dənə çoban qoyun sağır. Qonur yerə, başlayır yavaş-yavaş çobana yaxınlaşıb ona deməyə ki, bərəkətli olsun çoban qardaş. Bərəkətli olsun da, yəni uşaqlar, çörək bişirəndə, bir iş görəndə, məhsul yığımında deyirlər bərəkətli olsun. Yəni o deməkdir ki, xeyirli olsun, ruzili olsun, şirinliklə yiyəsiz, şirinliklə işlədəsiz. Bax, bu deməkdir. Yəni daha bol olsun, çox olsun nimətiniz. Hə, çoban, mən sənə deyir, bərəkətli olsun deyəndən sonra deyir ki, ay çoban qardaş, mən sənə çörək də gətirmişəm. Al bunu südə doğra ye. Çoban sevinir. Çörəyi alır, südə doğruyur, başlayır yeməyə. Elə bu vaxt Cikcik xanıma deyir ki, ay Cikcik bacı, gəl sən də ye. Cikcik xanım cavab verir. Yox, mən toxam, çox sağ ol. Çoban çörəyi yeyib qurtarandan sonra Cikcik xanım nə desə yaxşıdır uşaqlar. Çoban qardaş, daha bundan artıq dura bilmərəm. Çörəyimi ver, gedirəm. Boy, bəs çoban yiyib axı bu çörəyi, ay Cikcik xanım. Çörəyi hardan alım? Yedim, çıxıb getdi. Çoban da belə dedi. Cikcik xanım dedi, mənə nə borcu? Yedin çörəyini. Verirsən ver, verməsən qoyunun birini götürüb qaçacağım. Çoban cavab verdi. Balam, məndə nə günah var? Sən özün çörəyi verdin ki, mən də yedim də, mən səndən zorla almadım ki, səndən çörəyi zorla almadım ki. Cikcik xanım dedi, buna bax buna, sən mənim güclə çörək ala bilərdin. Bir dur gör, sənin başına nə oyun gətirəcəm. Cikcik xanım bir o yana uçdu, bir bu yana uçdu, çobanın bir yaxşı kök qoyunu caynağına vurub götürdü qaçdı. Ay Cikcik xanım. Çoban qaldı ağlaya-ağlaya ki, axşam ağam məni döyəcək, yiyəcək quzunu, qoyunun biri hanı, neynəmirsən? Cikcik xanım da ayağında qoyun uçurdu, gördü ki, bir dəstə atlı yol gedir. Yəni, atda çoxlu adamlar yol gedir. Onlara yaxınlaşıb dedi, ay qardaşlar, hara gedirsiniz? Onlar da cavab verdilər, Cikcik xanım, gedirik padişaha gəlin gətirək. Cikcik xanım şad olub, özünü yetirdi padişahın qapısına. Qoyunu qucaqlarına verib dedi, padişahın toyuna gətirdim bu qoyunu. Öz də girib oturdu otaqda. Qulluqçular qoyunu kəsib, bir yaxşı bozbaş bişirdilər. Gətirib qonaqlara payladılar. Cəmat Cikcik xanıma da sağ ol dedilər və qabaqlarına qoyub qoyunu yedilər. Amma Cikcik xanım yemədi, heç nə yemədi, o ac qaldı. Sonra da acığa düşüb Cikcik xanım padişaha dedi, mənim qoyunumu yediniz, mən də gedib, əvəzində bu saat gəlini götürüb qaçacağım. Bay bay, cəmatın gəlini qaçmaq istəyir indi də bizim bu Cikcik xanım. Cikcik xanım o qədər gözlədi ki, gəlin, daramba, durumla darvazadan içəri girdi. Bu, gəlin girən kimi Cikcik xanım yaxınlaşdı, gəlini götürdü, qaçdı. Padişah bir də gözünü açdı ki, gəlin yoxdur. Vay, vay, vay. Başladı padişah ağlamağa. Cikcik xanım, deməli, gəlini apardı. Hara, gətirdi bir dənə ağacın yanına. Gördü ki, aşıq ağacın kölgəsində oturub saz çalır. Aşıq da bilirsiniz də, sazda çalan saz ifaçılarına aşıq deyirlər. Ona dedi, salam əleyküm, aşıq qardaş, gəl, mən gəlinimi verim sənə, sən də sazını ver mənə. Aşıq gəlini götürüb getdi, Cikcik xanım da saz alıb, oturdu bir fındıq ağacının kölgəsində.
başladı yavaş yavaş sazı dıngıldatmaya. Tikan verdim, çörek aldım. Sazla değil uşaqlar, mənim sazım yoxdur, mən də oxuyardım. Tikan verdim, çörek aldım. Sazım dıngır, dıngır, dıngır. Çörek verdim, koyun aldım. Sazım dıngır, dıngır, dıngır. Vay, bir sazımız olsaydı yaxşı olardı uşaqlar, bir dıngır, dıngır. Koyun verdim, gəlin aldım. Sazım dıngır, dıngır, dıngır. Gəlini verdim, saz aldım. Sazım dıngır, dıngır, dıngır. Bir də ağacdan bir fındıq düşdü Sərkənin başına. Sərkə xanım elə oradaca başı şişdi, başını tuta-tuta başladı ağlamağa. Demək ki, uşaqlar, bu şirin nağılımız, bu Cik-Cik xanımın nağılı, o demək idi ki, Cik-Cik xanım yalancılıq elədi, fırıldaqlıq elədi, nələr qazandısa, qazandıqlarının sonu nə oldu? Başına fındıq düşdü və başı yaralandı, şişdi. Yəni, yalan danışmaq, fırıldaqlıq eləmək insanın axırda özünə zərər verir. Necə ki, bizim Cik-Cik xanıma zərər verdi. Uşaqlar, bugünkü dərsimiz də bu qədər, nağılımız da bu qədər. Əgər siz nağılımızı bəyəndinizsə, bizim bəyən düyməsini basırsınız və dostlarınızı da bizə abunə olmağa dəvət edirsiniz. Sağ olun, sizlə mən idim, sizin iradə aykırdır.